Vətən kəlməsi insanın doğulub böyüdüyü, vətəndaşı olduğu və yaşadığı doğma məmləkət yurt deməkdir. Ancaq vətən anlayışı öz-özlüyündə daha geniş mənanı ehtiva edir. Vətən bir millətin uzun müddət yaşadığı, adət-ənənəsinin, varlığının, şuurunun, birliyinin torpağı ilə birləşdiyi məkandır. Vətənə məhəbbət təkcə torpağı sevmək deyil, vətənə məhəbbət həmçinin vətənə məxsus hər şeyi, onun daşını, havasını, suyunu sevmək deməkdir. Əziz tamaşaçılarımız, əsgər verilişi efirdədir. Son dövrlərin Azərbaycan hərb tarixinin qələbələri siyahısına düşən aprel döyüşlərindən 2 il ötür. Bu döyüşlər qısa müddət davam etsə də, bir sıra dövlətlərə ciddi mesaj verdi. Döyüşlər zamanı Azərbaycan tərəfi istər hərbi baxımdan, istərsə də dinc əhali baxımından itkilər versə də qələbə qazandı. Bu qələbə ilə Azərbaycan bir daha sübut etdi ki, öz torpaqlarını işğalçı qoşunlarından təmizləmək qüdrətindədir. Döyüşlər zamanı Azərbaycan xalqı da hər zaman əskərinin yanında olduğunu bir daha göstərdi. Bu döyüşlərdən 2 il ötür. 4 günlük müharibədə şəhid və qazi olan hərbiçilərimizin qəhrəmanlığı isə xalqımız tərəfindən hər zaman xatırlanır və yad edilir. Döyüşlərin il dönümü ərəfəsində paytaxt Bakıda və bir sıra rayonlarda tədbirlər keçirilib. Bakıda keçirilən tədbirlərdə aprelin 1-dən 2-sinə keçən gecə Lələktəpə istiqamətində gedən ağır döyüşlərdən bəhs olunub. Hərbiçilər həmin anlarda keçirdikləri hissləri tədbir iştirakçıları ilə bölüşüblər. Həmin döyüşlərdə bizim də tapşırığımız o idi ki, düşmənin zireh texnikalarını və tanklarının qarşısanmaq idi. Ayın 2-si səhər saatlarında düşmən tank bölmələri ilə hücuma başladı Lələktəpə istiqamətində və mən bu hücumun qarşısına alaraq düşmənin bir neçə tankının qarşısına aldım. Onların irəliləməsini saxladım. Onlar o qədər zəif iradədə idilər ki, hətta onların postlarında onlar çarəsiz bir vəziyyətdə idilər. Nə məişətləri pis vəziyyətdə idi, yaşamaq onların demək olar ki, pis vəziyyətdə idilər. Onlar ya çarəsiz deyib ki, məcbur qoymuş ola şey eləmişlər. Çünki onların həqiqətən maddi vəsaitlərinə baxdıq, silahlarına baxdıq, texnikalarına baxdıq, gülüş gəlirdi bizə. Çünki bizdən qatı-qatı çox-çox-çox aşağı bir səviyyədə idilər. Həmçinin tədbirlər çərçivəsində aprel zəfərindən ötən hər gün üçün bir ağac əkək adlı ağac əkmə kampaniyası həyata keçirilib. Bu şanlı səhifəni yad edərək bu gün Təhsil Nazirliyi, Müdafiə Nazirliyi ilə birgə ağac əkmə aksiyasını həyata keçirir. 2 il bundan öncə bizim Azərbaycan ordusu qələbə qazanaraq Bu vaxtdan sonra 730 gün keçir. Ona görə aksiyanın əsas məqsədi ondan ibarətdir ki, 730 ağac əkilsin hər bir hissədə və hər bir ağac bizim şanlı səhifəmizi, bizim qələbəmizi bir növ əks etdirəcək. Tədbirlər paytaxtla yanaşı regionlarda da təşkil olunub. Şəkidə isə tədbirlərə, aprel döyüşlərinə və əskərlərə xüsusi aksiya ilə start verilib. Paytaxt Bakıdan sonra ilk olaraq Şəkidə başlayan Əskərə Xatirə Kitabı aksiyası çərçivəsində məktəblər arasında əskərlərə kitablar yığılıb. Yığılan hər bir kitabda isə məktəblilər əskərlərə öz ürək sözlərini yazıblar. Daha sonra isə yığılan kitablar cəbhə bölgəsinə yola salınıb. Şəki şəhər 5 saylı orta məktəb, sinif müəllimi və 2 A sinif şagirdləri tərəfindən göndərilmişdirmişdir. Eşq olsun sizə, bizim əziz əskərlərimiz. Sizin sayənizdə xoşbəxt yaşayarak. Allah sizi qorusun.
Döyüşlərin il dönümə rəfəsində isə Şəkiyə səfər edən aprel döyüşçüləri bir sıra təhsil müəssisəsində görüşlər keçiriblər. Hərbiçilər əskərə xatirə kitab aksiyasında iştirak edən məktəblilərə əskərlərin təşəkkür məktublarını təqdim ediblər. Hərbiçilər gələcəyin əskərlərinə öz töhfələrini də çatdırıb, onlarla xatirə şəkli çəkdiriblər. Bax, biz sənin bu kitabını əskərlərə tapşırıb göndərəcəyik. Aprel döyüşləri barədə kim mənə şeir deyə bilər? Kim mənə məlumat verə bilər? Buyur, siz deyin. Sən də əyilməyən qarımsan, bu çağına canım qurban Azərbaycan. Məktəblilər aksiyada iştirak və əskərlərlə görüşdən təəssüratlarını bölüşüb, keçirdikləri hisslərin necə qürur verici olduğunu dilə gətiriblər. İndi bizim hal-hazırda azad yaşamağımızın, şüşəyə rahat çıxmağımızın, güllə səsləri eşitməməyimizin səbəbi elə məhz əsgərlərdir. Onların çəkdikləri əziyyətlərdir. Mənim kitabı göndərməkdə əsas məqsədim də bu idi ki, bizə göstərdikləri bütün bu qayğıları, əziyyətləri bir təşəkkür edib. Mənim əskərlərə kitab göndərməyimdə əsas məqsədim onlar bizi qoruduqları üçün, qanları bahasına bizim üçün çalışdıqları üçün, torpaqlarımız üçün çalışdıqları üçün azacaq da öz müstəqil vaxtlarında onları mükafatlandırmaq, onlar üçün mütaliə eləmək, bizi tanımaq, biz onları unutmuruq və onların həmişə arxasında olduğumuzu bildirmək üçün idi. Səfər çərçivəsində əskərlər ayrı-bir Şəki televiziyasında da olublar. Əskərlər televiziyanın əməkdaşları ilə görüşüb, aprel döyüşləri haqqında danışıblar. Televiziyanın verilişləri haqqında məlumat əldə ediblər. Daha sonra Şəki şəhər rayon polis şöbəsində aprel döyüşlərinin il dönümü ilə əlaqədar tədbir keçirilib. İlk olaraq şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə iştirak edən hüquq mühafizə orqanlarının rəhbərləri şəhid ailələrinə başsağlığı verərək, ordumuzun həmin ərəfədə qət etdiyi qısa, şərəfli yoldan bəhs ediblər. 2016-cı ildə 2 il bundan əvvəl baş vermiş aprel hadisələrinin il dönümüdür və təbii ki, bu mövzuya həsr olmuş tədbir keçiririk. Bu tədbirdə aprel döyüşlərinin qəhrəmanlıq göstərmiş iştirakçıları, yəni o can proseslərin canlı şahidləri iştirak edirlər. Eyni zamanda bizim aprel döyüşlərində qəhrəmancasına həlak olmuş rayon sakinlərinin valideynləri bu tədbirdə iştirak edir. Övladlarımız vətən torpağı uğrunda, öz ana vətənini qorumaq uğrunda sevinə-sevinə, şəhid olmaq arzusu ilə döyüşə atılırlarsa, erməni işğalçıları bizim torpağımızı murdar çəkmələri ilə zəhərləmək istəyirlər və bu işğal da qurban olurlar. Bu döyüşlərdə Azərbaycan ordusu çox böyük qələbə əldə etdi. Yəni, düşmən daha çox xərbat verilirdi. Yəni, onların diversiya qrupları bizim bölmələrimizə baskı hələ keçirmək cəhdləri. Azərbaycan ordusunun ayıq sahib nəticəsində düşmən diversiya qrupları çox sayda itki verərək geri çəkilmişdi. Ondan sonra düşmən yenə təribatı davam edirdi. Daha ağır artilleriya silahlardan, toplardan, minatxanlardan bizim mövqelərimizi, yaxında olan yaşayış məntəqələri atəşə tuturdu. Daha sonra birlik komandiri adından təqdim olunan Lələtəpə Fatihləri adlı kitab polis rəisinə təqdim edilib. Daha sonra döyüşçülər Şəkinin gəzməli görməli yerləri, tarixi abidələri ilə tanış olublar.
Şəkidə Əskərə Xatirə kitabı aksiyasının davamlı olaraq keçirilməsi nəzərdə tutulur. Bu aksiyanın əsas məqsədi əskərlərin asudə vaxtlarının səmərəli təşkilində, məktəblilərin də yaxından iştirakına və onların vətənpərvər ruhda tərbiyəsinə nail olmaqdır. Azərbaycan xalqı hər zaman, istər sülh, istər müharibə şəraitində, istərsə də atəşkəs rejimində öz əskərlərinin yanında və arxasındadır. Aprel döyüşləri isə bir daha sübut etdi ki, ordumuz hər an torpaqlarımızı işğal altından azad etməyə qadirdir. (1988-94-cü illər ərzində torpaqlarımızın azadlığı və ərazi bütövlüyü uğrunda gedən döyüşlərə könüllü qatılan və bu yolda həyatını fəda edən mərd Azərbaycan oğullarından biri də Qaraş Əliyev olub. O, 1991-ci ildə şəhid olana qədər Şuşa, Ağdam və Ağdərə istiqamətlərində gedən döyüşlərdə yaxından iştirak edib. Vətən fədaisinin əziz xatirəsi bu gün də unudulmur. Onun döyüş yolu haqqında daha ətraflı indi təqdim edəcəyimiz sujetdə. Zaman onları bizdən uzaqlaşdırdıqca, biz onların dəyərini, fədakarlığını, bu vətən, bu torpaq üçün etdiklərini daha aydın dərk etməyə başlayırıq. Onlar vətən fədailəridir. Azərbaycanın qorxu bilməz, mərd, qəhrəman övladları. Belə fədakarlardan biri də Qaraş Əmiroğlu Əliyev idi. Vətən fədaisi 1971-ci ildə Ağcabədi rayonunun Hindar kəndində anadan olmuşdu. O, 1989-91-ci illər ərzində keçmiş Sovet ordusunun tərkibində Ukraynada hərbi xidmət keçir. Qaraş evə qayıdan zaman torpaqlarımıza erməni quldur dəstələrinin qətl və talanlarla nəticələnən silahlı basqınları tez-tez baş verirdi. Buna biganə qala bilməyən vətən oğulları könüllü dəstələr şəklində toplanaraq azğın erməni silahlılarının qarşısına çıxırdılar. Rusiyanın əskərliyinə, dəni, bax, zanında deyil, o Rusiyanın əskərində çəkiləndir. O zan, şəkil. Bax, onun siftəsi olur, 18 yaşında. O getdi o Rusiya, oradan yaxşı bilirdim. Gəldi, qutardı, gəldi. Gələndən sonra mərbiyə gedib, orada da gedib, çox belə yaxşı döyüşçü olur. Ağır xasiyyətli, mehriban, git bil oğlandı. 91-də hərbidən gəldi, Kırımda xidmət edirdim. Gələndən sonra da getdim harbiyə. Bir incihliyimiz, bir küsünlüyümüz olmayıb. Çox gözəl, mehriban, igid bir oğlan. Rus hərbisində də olmuşam, Azərbaycan hərbisində də olmuşam. Yetmişəm, gəlmişəm də var əziyyə. Mən Qaraş çox ürəkli oğlandı. Qorxusuz adamıdır o. Mən deyirəm, bəlkə də yaşım boyu elə ürəkli oğlan görməmişəm. Şəhidlərin hamısı ürəklidir, amma Qaraş çox ürəkli idi, qorxusuz oldu. Sonradan da getdi hərbiyə, bax elə müharibəyə tamam dəyişdi. Müharibə tamam onu dəyişdi, tamam. Gedirdim yanına, gördüm çox soyuqqanlıdır. Müharibə eləmişdi ona elə. Deyirdim, sən tamam dəyişdim, sən deyə də bura müharibə edək, qardaş. Razı olurdu heç yanına gedib gəlməyinizə? Yox, yox. Deyirdi, nə gəlirsən mənim əlmə? Mən bir cana boş deyim, müharibə edəməyim, sən nəsin? Gəl, atamadım, anamadım. Qaraş Əliyev Şuşa, Ağdam, Ağdərə, Kəlbəcər uğrunda gedən döyüşlərdə iştirak edir. Onun gətirdiyi kəşfiyyat məlumatları əsasında bir neçə uğurlu əməliyyat həyata keçirilərək düşmənə ağır zərbə vurulur. Döyüş yoldaşları bu gün də onun keçdiyi döyüş yolundan qürurla söz açırlar. 92-ci ildə Qaraş Kilin, Niyazinin, Qaraşın, Marifin Ağdərə əməliyyatlarında işləmiş. Mən onda heç xidmətə getməmişdim. Təsəvvürümə heç qismət gətirdi ki, mən xidmətə getdim. Ağdərənin Talış kəndinə düş getdim, orada xidmət etməkdə, döyüşlərdə. Demək, təsəvvürüm, biz Qaraşla, Niyazi ilə orada biz rastlaşdıq. İnanın ki, məsələn, mən elə bir qəhrəmanlıqları gördüm ki, Qaraş ilə, Niyazinin, Marifin qəhrəmanlığını gördüm ki, həqiqətən onlar mənə daimi ürək-dirək verirdilər ki, yəni düşməndən qorxmaq lazım deyil. Yəni, o həqiqətən Qaraş ilə böyük, nəsə deyim, o devrin böyük qəhrəmanları olub.
Yəni bu günlərdə məsələn biz fəxr edirik ki, Qaraş kimi bizim kəndimizin qəhrəmanları var. Qaraş kimi, Dilsuz kimi, Etibar İsmail kimi bizim kəndim qəhrəmanları var. Həm də hindahlı olasan, yəni qəhrəmanlıq eləməyəsən. Yəni bizim hər birimizin borcumuz, məsələn dedə-babamız bizim kəndimizdə yəni qəhrəmanlar daim olub. Bu günlərdə belə məsələn bu gənc uşaqlar qəhrəmanlıq haqqında daim onlara aşinadır ki, bizim kəndimiz qəhrəman kəndi olub. Yəni bizim kəndimizin bir milli qəhrəmanı var, 100-ə yaxın şəhidimiz var, itkinimiz var. Yəni bu kənddən qəhrəmanlar yetişdi daim. Yəni o cümlədən də biz Qaraşla daim fəxr eləmişik bizim kəndimizin Qaraş kimi olanları olub. Mən Qaraş haqqında onu deyə bilərəm ki, 1992-ci ildə biz Qaraşla döyüş yoldaşı olmuşuq. Bizim ağır döyüş yollarımız olub. Qaraş bütün döyüşlərin hamısında qəhrəmancasına iştirak etmişdir və 1994-cü ildə o döyüş tapşırığı yerinə yetirərkən qəhrəmancasına şəhid olmuşdur. Komandanlıq tərəfindən əmr verilmişdir, kəşfiyyat xarakterli iş idi. Onlar yəni tapşırıq yerinə yetirəndə şəhid olmuşdular qəhrəmancasına. Baş çavuş yaralanıb, bunlar daimi zad gedirmiş. Kəşfiyyat. Özünün adı haqqı ilə. O gedib kəşfiyyatdan hangi oğul gedər erməni qazarmasını söyləyəcəklər. Bu nədir spanakit? Bu nədir kəlbəcər? Bu nədir şüşə? Bunun hamısını bu adam gəzib. Qayıdıb gələndə uşağına düşür Mansırıya. Çıldıra meşəsi deyirlər. Gedir düşür ora. Ora düşəndə daha bir nə olacağım bilir, göydə ildizdən başqa bunlar heç zat görmür. Qalır ələsiz. Deyir ki, gedəcəm, görür ki, ermənilər böyrü ilə, ox, yox, yox, belə edir, belə edir. Qamaşmır, ha, qamaşmayan oğlanıdır. Gedəndə deyib ki, sənə buralarda yaxında qazarma var. Gedir morunu çörək edir. Elə deyəndə, bunun iki uşaqda qoşulur buna. Gedirlər, qoşulataları var, hey, üstdən bunu soğunurlar. Burada nə varsa, yığanda, çıxanda baxırlar ki, qazarmanın böyründə it bağlanır. Bu uşaqları çəkir, gətirir ki, bu üçün bu saat boşlayacaqlar, haradasa bizi çapacaqlar. Bunu öz dilindən eşitdim ki, ama özünün adı haqqı, öz dilindən. Bana bir demədilər, bu Nansırıya düşdüyüm. Öz dilindən eşitmişdim. Dedi nənə, gətdim payladım, komendirimizə yanımıza düşmüşdü. O özlərin böyük komendiri, bu baş çavrışmış. Özlərin böyük komendiri üçün bunun əlində həm o cal varmış. Qarta. Həm də bilirsənlər, kəşfiyyətçi hər şey verirlər. Həm üstündə tabanca var, bir də o səs çəkən var. Buradan sən çağırırsan, ne filan kəs, haradasan. Tanımıram adım. Bax, ondan da varmış. Deyib, el eləyəcəm ki, sizi buradan çağırmışam. Deyib, elə nətər çağır. Bu da dağ arana getmiş, orada əskər yoldaşı var, qabaqın getmişmiş. Paqırəbə, sağabət deyilər, ora gedir, oradan özünün adaqı deyir, əyək körüsü vardı. Uşaqlar bir-bir orada çağırdı. Bir əməliyyat danışdı, o elə bir hərbi zəddən gələndən sonra, bu SNG-nin əsgərinə gələndən sonra, Sırxəməndə onun əsgərik yoldaşı var idi, oraya getmişdi. Orada da bunlar mühasirəyə düşmüşdü, orada. Onunla danışırdı ki, mən oranı tanıdığıma görə komandir, orada komandirlə mən bir iştirak elədik ki, orada o mühasirəni nətər yarmaq lazımdır. O döyüşündən danışdı ki, bəs körpünü üzədi, mən nətər oldu komandirə məlumat verdim ki, burada Sırxabət kəndidir, bir tərəf ermənidir, bir tərəf də bizim kənddir, Azərbaycan kəndidir. Burada körpüdür. Komandir də onun vasitəsini deyir, bizi mühasirədən çağırdı. Mən onunla danışdı. Ondan sonra çıldıranda topu o bəngin yüksəkliyinə söküb aparıb orada qurmaqlarla danışdığı üçün erməni pozisiyalarını qurmağa. Ancaq təəssüflə qeyd edək ki, qorxu bilməz, Mərd Azərbaycan oğlu 1994-cü ildə növbəti kəşfiyyat əməliyyatı zamanı iki döyüş yoldaşı ilə birgə minaya düşür. Həkimlərin səyinə baxmayaraq, Qaraş Əliyev 10 gün koma vəziyyətində qaldıqdan sonra dünyasını dəyişir. Sonra eşitdik ki, bəs orada miniyə düşüb, yaralanır. Biz də getdik, tər-tərdə qospitalda, 5 gün qospitalda yatdı. Sonra oradan vertolyot çağırdılar Bakıda. Köçüdülər Papalin qospitalına. 5 gündə orada, ondan sonra 10 gündə sonra şəhid oldu. Onu şəhid olmaq xəbəri öz komandiri götürüb. Gətirir tərsəri.
tərzərə gətirəndə xəbər verir. Kişi həməşə gedirdi, kişi yüklənirdi, saldırda törükdən belə pişirib göndərirdim. Kişi sağıdı, atası sağıdı, götürüb gedir. Hə, götürüb gedirdi başına deyil. Onu götürüb gedirdən sonra oradan kişini tanıyır, qəmindirir. Gətirir tərzərə bunu çağıranda, bu böyük oğlum deyir, ənəz adı oğlum, onun üçün ora gedə bilmir. Yüklənə aptek, sonra meşi dərsdir. Deyib ki, Ərşad, durma gəl. Bəs qaraşı sağda düşür, sağdır. Yani hələ bir şey yoxdur. Tərtərdə də gətdilər, heç mən özüm bilmədim ki, o gedər zal olar. Oradan da gəldi, Bertulyet götdü, getdi Bakıya. Getdi orada, Bakıda şəhid oldu. Həmin vaxtda 3 nəfər şəhid olmuşdular. 2 nəfər şəhid olmuşdu, qaraşı yaralı qalmışdı. Sonra 11 gündən sonra səfirləməm Zəhmədə getdi. Hə, dərhal qaraşı çıxarda bilmişdik, onlar o birlər amma şəhid olmuşdu, yəni sonradan çıxarda bilmişdik. Çünki qaraş, yəni ermənilər atışa atan vaxtı, neysə, sərhəddə neysə belə bir şey baş vermişdi. Yəni bir saatin içində olan bir şey oldu. Mən yəni bir saat ondan qabaq, imenli qaraşla bir yerdə olmuşdum, qaraş içimizdən ayırıb göndərildiyini gördüm. Vətənin mərd oğlu Qaraş Əliyevin əziz xatirəsi bu gün də qəlblərdə yaşayır. Vaxtı ilə təhsil aldığı Hindarx qəsəbə 3 saylı tam orta məktəbi hazırda onun adını daşıyır. Bu məktəbdə mütəmadi olaraq Qaraş Əliyevin və bu təhsil ocağının yetirməsi olan digər vətən fədailərinin xatirəsində həsr olunan anım tədbirləri keçirilir. Belə tədbirlərin keçirilməsi artıq bizdə ənənə halını alıb. Yəni Qaraş Əliyev dünyasını dəyişəndən bu günə kimi biz onun həm ölüm, həm anım gün, ad gününü qeyd edirik. Bu şagirdlərimizə şübhəsiz öz müsbət təsirini bağışlamaya bilməz. Bugünkü tədbirimiz də məhz həm şəhidlərimizə olan böyük hörmət və ehtiramın bir nümunəsidir. Həm də şagirdlərimiz bizim məktəbin yetirmələri, Azərbaycan oğulları barədə daha çox məlumatlı olsunlar. Onların igidliyini, xatirəsini unutmasınlar məqsədi ilə qurmuşuq. Azərbaycanın Qaraş Əliyev kimi övladları hər zaman olub, bu gün də var, sabah da olacaq. Onlar var olduqca, Azərbaycan adlı ölkə hər zaman yaşayacaq, inkişaf edəcək və güclənəcək. Bugünlük bu həftəlik əsgər verilişindən sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.